Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan Fransanın Strasbourg şəhərinə işgüzar səfərə gedib. Baku Vez xəbər verir ki, bu barədə onun mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, o sabah Avropa Parlamentində çıxış edəcək və qurumun rəhbəri Roberta Metsola ilə görüşəcək. Ermənistanın baş nazirinin səfər çərçivəsində bir sıra görüşlər keçirəcəyi gözlənilir.